Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sotdan inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənəd torpağın kupçasıdır, evə də kupça almaq olar, ətraf tam yaşayışdır, yerləşdiyi yer Abşeron rayonu Məhəmmədi qəsəbəsidir, Qoşqaroğlu servisin arxa hissəsidir, qeyd etdiyim kimi ümumi 2 sotda inşa olunubdur, həyətə bir maşın rahatlıqla daxil olur, ağac və güləşmək üçün yerdə saxlanılıb, qarşısında eyvanı da var. Sağ tərəfdə eyvanı, daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3-10-dur, girişdə sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır, mətbəxdən də eyvana çıxış var. Hamam və sanitar qovşaq ikisi birlikdə, mətbəxdən sonra sağda yerləşir. Və burada bir otaq, dəhlizin sonunda sağda, solda ikinci yataq otağı və girişdə dəhlizdən solda isə qonaq otağı yerləşir. Evin qiyməti 65 min manat. Mən elanı təkrarən yeniləyim. Abşeron rayonu Məhəmmədi qəsəbəsində, Qoşqaroğlu servisin arxa hissəsində 2 sotda 3 otaq həyət ev satılır. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Qiymət 65 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.